Şimali Koreya kosmik peykini orbitə çıxarmaq üçün ballistik raket buraxıb. Ancaq buraxılışdan az sonra raket parçalanaraq dənizə düşüb. Şimali Koreyanın raket buraxılışı Cənubi Koreya, eləcə də Yaponiyanın bəzi bölgələrində qeyri-müəyyən vəziyyət yaradıb. Cənubi Koreyanın paytaxtı Seulun sakinləri səhərlərini həyəcan siqnalı ilə açıb. Sakinlərin telefonlarına təxliyə barədə xəbərdarlıq gəlsə də qeyri-müəyyən vəziyyət yaşanıb. Hiçbir izahat vermeden insanlara sadece təxliyə olmağı tələb etmək yanlışdır. Xəbərdarlıq nə qədər qısa olsa da, nə vaxt, harada, kim, nə, niyə və necə suallarına cavab verməlidir. Yaponiyada da həyəcan siqnalları verilib. Düşündüm ki, zəlzələ baş verir. Ancaq xəbərdarlıqda raketin buraxıldığını anladım. Yaponiya ordusu hətta hazırlıq vəziyyətinə gətirilib. Şimali Koreyanın fəzaya peyk buraxmaq cəhdi uğursuz olsa da, ekspertlər hesab edir ki, bu son deyil. Şimali Koreyanın kosmik raketin buraxılışında uğursuzluğuna etiraf etməsini 3 fərqli perspektivdən təhlil etməliyik. Birincisi, Şimali Koreya normal ölkə olduğunu göstərməyə çalışır. İkincisi, digər ölkələrin onun uğursuzluğu ilə bağlı fərziyyələr irəli sürməsinin qarşısını alır. Nəhayət, Şimali Koreya ikinci buraxılışı həyata keçirməyə hazır olduğunu nümayiş etdirir. Şimali Koreyanın raket buraxılışı artıq Amerika Birləşmiş Ştatları, Yaponiya və BMT tərəfindən pislənib. Şimali Koreyanın hərəkətləri ölkəmizin, regionun və beynəlxalq ictimaiyyətin təhlükəsizliyini təhdid edir. Ballistik raketin belə buraxılması Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının qətnamələrinin pozulmasıdır. Bu, Şimali Koreyanın 2016-cı ildən bəri kosmos peykini buraxmaq üçün 6-cı cəhdidir. Belə görünür ki, Şimali Koreya dayanmaq niyyətində deyil.